Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bəli, bugün Xalq Cəbhəsinin təşəbbüsü ilə Bakı şəhərinin mərkəzində, Bakı şəhər icra hakimiyyətinin qarşısında 1 saat ərzində etiraz aksiyası keçirildi. Bütün polis zorakılığına rəğmən aksiya baş tutmuş sayılır. Baxmayaraq ki, qanunları pozaraq Azərbaycan polisi dünəndən Xalq Cəbhəsinin bir çox funksionerlərini evində nəzarətə götürmüşdü. Onlar ya evindən çıxanda həbs olundular, ya da yolda aksiyaya gələn zaman saxlanıldılar. Baxmayaraq ki, şəhərin mərkəzi əvvəlcədən nəzarətə götürülmüş saatlar öncə və Xalq Cəbhəsinin tanınmış funksionerləri ora yaxınlaşa bilmədilər, onları arxa küçələrdə aksiya yerinə çatmamış onları həbs elədilər və 100-ə yaxın fəal bu şəkildə öncədən təcrid olunmuşdu. Amma yenə də tam 1 saat ərzində, zaten canlı yayımı izləyən həmvətənlərimiz gördülər bunu, bütün qadağalara, polis zorakılığına rəğmən Bakının mərkəzində azadlıq, istifa, ədalət, milli hökumət və s. şuarlar səsləndirildi. Ona görə də hesab edirəm ki, bütün polis müdaxilələrinə rəğmən aksiya baş tutmuşdur. Məqsədimiz həmin şuarları şəhərin mərkəzində səsləndirmək idi. Və səsləndirdik. Həm də çoxlu sayda insan tərəfindən həmin bu şuarlar şəhərin mərkəzində səsləndirildi. Çox təəssüf ki, hələ aksiyanın əsas hərəkət verici qüvvəsi Xalq Cəbhəsinin üzvləri, fəallarıdır. Aksiya çıxan adamların mütləq əksəriyyəti cəbhəçiləri olur. Bir neçə nəfər Müsavat Partiyasından, bir neçə nəfər ADR Partiyasından fəallar da qoşulurlar. Təşəkkür edirəm onlara da. Və onlarla, bəlkə 50-60 nəfərdə sadə vətəndaşımız bu aksiyaya qoşulur. Amma bütövlükdə aksiyaya gələn, gəlmək istəyən, hamısı mərkəzə gəlib çıxa bilmir. Amma bu məqsədlə ora yaxınlaşan 400-500 nəfər etirazçının 90% Xalq Cəbhəsinin üzvləridir. Çox təəssüf ki. Bu, əlbəttə, bizim üçün Xalq Cəbhəsinin fədakarlığı baxımından önəmlidir. Amma hələ də xalqımızın bu prosesdə müşahidəsi kimi kənardan baxması əlbəttə ki, bizi məmnun eləmir, qani eləmir. Bu barədə də yəqin ki, biz açıq danışmalı olacaq. Əziz həmvətənlər, nəyə görə bu qədər polis zorakılığına rəğmən, hökumətin qadağalarına rəğmən, üçüncü dəfədir ki, Xalq Cəbhəsi israrla bu aksiyaları keçirir. Hər dəfə də bu maniyələrə baxmayaraq, müəyyən qədər ölkənin gündəminin əsas mövzusu olur bu aksiyalar. Çünki biz ölkəmizdə demokratik dəyişiklik istəyirik, köklü dəyişiklik istəyirik. Sizin hər gün şikayətləndiyiniz problemlərin həllini istəyirik. Siz bahalıqdan şikayətlənirsiniz, işsizlikdən, dolana bilməməkdən şikayətlənirsiniz. Səhiyyədən, dərmanların qiymətlərindən şikayətlənirsiniz. Qarabağ qazilərinə, şəhid ailələrinə, veteranlara diqqətsizlikdən şikayətlənirsiniz. Uşaq pulu almaq istəyirsiniz. Ədalətli məhkəmə görmək istəyirsiniz bu ölkədə. Polis zorakılığından, işgəncələrdən bezmisiniz, qorxursunuz. İstəmirsiniz ki, bu ölkədə polis zorakılığı olsun. Siz də bu ölkədə azadlıq, ədalət olmağını istəyirsiniz. Amma buna nail olmağın tək yolu ölkədə dinc toplaşmaq azadlığının təmin olunmağından keçir. Bir anlıq təsəvvür eləyin ki, mənim indi sadaladığım və sadalamadığım tələblərim 10 minlərlə insan, 50 min, 100 min insan dinc mitingdə səsləndirir və hökumətin qarşısına bu tələbləri qoyur. Hökumət əlbəttə ki, bu tələbləri qulaq ardına vura bilməz. Və mən əminəm ki, bizim də o azadlığımız olsa, necə ki, Gürcüstanda var bu azadlıq, Ermənistanda var bu azadlıq. Bütün başqa Avropa coğrafiyasındakı xalqlarda var. Dünyanın bütün az çox inkişaf eləmiş ölkələrində var bu azadlıq. O azadlıq bizdə də olsa, Azərbaycanda haqqını tələb etmək istəyən insanların sayı lap çoxdur. Bax, bu həmin bu müsahibələrə, aksiyadan verilmiş canlı yayımlara baxan zaman sizin verdiyiniz reaksiyaları görürük biz. Sosial şəbəkələrdəki reaksiyaları görürük. Birbaşa ünsiyyətdən görürük. Partiyamızın yerli təşkilatlarının verdiyi məlumatdan görürük. Siz də dəyişiklik istəyirsiniz. Azərbaycan xalqının böyük əksəriyyəti bezib bu zorbalıqdan, bu polis zorakılığından, bu ailə hakimiyyətindən, onun harın idarə etməsindən bezib. Ölkənin bütün sərvətlərinin bir qrup adamın əlində cəmlənməsindən bezib. Monopoliyadan, korrupsiyadan bezib Azərbaycan xalqı. Dəyişiklik istəyir. Amma dinc yolla istəyir bu dəyişikliyi. Və dinc yolla olması üçün
Bax, xalq cəbhəsinin fəalları, funksionerləri, bizə dəstək olan etirazçı fəallar sinələrini sipər ediblər. Gedirlər bu polis rejiminin üstünə. Həbsləri, polis zorakılığını gözə alırlar ki, millətin önü açılsın, bu azadlıqları biz alaq. Mübarizə aparmasaq o azadlıqları bizə verən olmayacaq. İlham Əliyevə onun hökumətinə sərf edir ki, bu zorakılıq və zorbalıqla öz uzun müddətli hakimiyyətlərini daha da uzun müddətli etsinlər. Onlara belə idarə etmə sərf edir. Onlar xalqı saymırlar, xalqla hesablaşmırlar, ictimai rəylə hesablaşmırlar və onlar üçün əli qolu bağlı hüquqlardan, azadlıqlardan məhrum edilmiş, danışanın dili kəsilən, hərəkət eləyənin qoluna qandal vurulan bir cəmiyyəti idarə etmək əlbəttə ki, daha asandır. Ona görə də bu azadlıqları Azərbaycan xalqına vermirlər. Amma bəs bu qapalı dairədən biz necə çıxmalıyıq? Hökumətə bəli sərf eləyir bu qadağalar şəraitində idarə etmək. Biz azərbaycanlılara isə sərf etmir axı. Ona görə də əziz həmvətənlər, bu fədakar insanların vaxtaşırı apardığı fədakar mübarizəyə kənardan müşahidəçi kimi baxmayın. Bir çoxunuzda illüziya var idi ki, bəlkə xalq cəbhəsi, hansısa başqa bir müxalifət qurum bizim iştirakımız olmadan fədakarlıqla bu blokadan yarar, hakimiyyətin qadağalarını aradan qaldırar, biz də əziyyət çəkmədən, fədakarlıq etmədən, azadlığımızı riskə atmadan ölkədə dəyişiklikləri monitor arxasından izləyərik. Bir çoxunuzda belə bir illüziyalar vardı. Mən zaman zaman illərlə bu barədə danışırdım ki, əziz həmvətənlər, bir partiyanın, hətta bir neçə partiyanın, minlərlə fəal üzvünün gücü çatmaz ki, bütöv bir milləti, o millət özü azadlıq üçün ayağa qalxmayıbsa, azad etsin. Bax, siz indi praktik olaraq görürsünüz ki, insanlar, siyasi fəallar, cəbhəçilər, bizim digər dostlarımız, aksiyaya dəstək verən hər bir bizim soydaşımız bu cür fədakarlıq edirlər. Amma adamların sayı azdırsa, polis adamlardan, etirazçılardan dəfələrlə çoxdursa, əlbəttə biz məqsədimizə bu şəkildə nail ola bilmərik. Və hər hansı bir partiyanın o cümlədən xalq cəbhəsində kənarda bir ordusu yoxdur. Belə bir illüziyanız olmasın. Həmin ora gələn insanlar da sizin kimi adamlardır. Onların da eyni ailə qayğıları var, övladları ilə bağlı qayğıları var, yaşlılarının nəvələri ilə bağlı qayğıları var, dolanışıq qayğıları var. Bir çoxu hətta işini də itirib bu yolda. Dəfələrlə məhbus həyatı da yaşayıb o insanların bir çoxu. Amma onlar həmin o şəxsi qayğıların arxasında gizlənmirlər. O buzquran gəmi kimi sinələrini veriblər qabağa ki, bu milləti azad eləyəcəyik. Amma gərək xalqın digər kəsimləri də bu prosesə qoşulsunlar. Siz axı görürsünüz ki, yalnız fədakar insanların hesabına biz əlbəttə ki, tələblərimizi gündəmə gətirə bildik. Dünyanın da gündəminə gətiririk, xalqın da gündəminə gətiririk, hökuməti narahat eləyirik. Amma bu qədər. Narahat etmək bizə kifayət etmir. Biz o dəyişikliklərə nail olmalıyıq və o dəyişikliklərə nail olmağın yolu sizin hamılıqla bu etiraz prosesinə qatılmağınızdan keçir. Hələlik isə biz ilk növbədə cəbhəçi fəalların və sonra da bizə dəstək olan hər kəsin hamısına dönə-dönə təşəkkür edirəm. O cümlədən sosial şəbəkələrdən bu aksiyalara dəstək olan hər kəsə təşəkkür edirəm. İnternet televiziyalarına, sosial şəbəkələrdə bu aksiyaların canlı yayımla, başqa cür işıqlandırılması ilə məşğul olan jurnalistlərə təşəkkür edirəm. Bu fədakar insanların hesabına biz bir şeylər edirik. Azərbaycan cəmiyyətindəki o qəbristanlıq sükutunu pozuruq. Biz göstəririk ki, biz hamımız artıq bu Əliyevlərin zorakı hakimiyyəti ilə barışmamışıq, susmuruq. Biz etiraz eləyirik, biz tələb eləyirik, biz hüquqlarımız uğrunda fədakarlıq edirik, biz bunu nümayiş etdiririk və bu məsələdə bizə dəstək olduğunuz üçün sağ olun. Amma bir daha vurğulayıram ki, daha böyük nəticələrə nail olmaqdan ötürü, ölkənin önünün açılmağından ötürü, sizlərin də bu prosesdə iştirakı lazımdır. Bundan sonra necə olacaq? Əlbəttə ki, biz hüquqlarımız uğrunda mübarizəni davam elətdirəcəyik. Bunun başqa alternativi yoxdur. Alternativi susmaqdır. Alternativi diktaturaya, ailə hakimiyyətinə baş əyməkdir. Alternativi artıq böyük ideallardan vaz keçməkdir. Ona görə də biz əlbəttə ki, mübarizəmizi, o cümlədən dinc etiraz aksiyalarımızı davam etdirəcəyik. Amma hansı intervalla? Nə zaman növbəti addım atacağıq? Bunu biz ilk növbədə partiya daxilində müzakirə edəcəyik. Sizdən də mesajlar almağa çalışacağıq. Nə zaman düşünürsünüz ki,
bizim bu tək başına keçirdiyimiz aksiyalara millet olarak hamılıqla dəstək verəsiniz? Uzun müddət idi, bilmirəm indi, təbii şəkildə ürəyinizdən keçmişdi, yoxsa trollar atmışdı ortalığa, bilmədən sizin də bir çoxunu təkrarlayırdınız. Müxalifət hara baxır, niyə görə müxalifət qabağa düşmür, müxalifət nəyə görə çağırış etmir? Yazırdılar, deyirdilər, budur, müxalifət meydandadır, çağırış da eləyir, şəxsi nümunə də göstərir. Gəlin, qoşulun, taleyimizə sahib çıxaq. Ona görə də əlbəttə ki, biz mütləq mübarizəni davam elətdirəcəyik, amma çox yaxşı olar ki, və bizim məqsədə çatmağımız nisbətən asan və qısa yolla olar ki, xalqımız da bu prosesdə hamılıqla iştirak etsin.